bayram günlərində ölkədə satılan quzu ətinin qiymətinin 14 manata qədər qalxdığı müşahidə olunsa da, artıq bayramdan sonra satış əvvəlki köhnə qiymətə aparılır. Baş çəkdiyimiz bir çox yerlərdə ətin, əsasən də quzu ətinin qiymətində artımın yaşanmadığının şahidi olduq. Qiymətlərə gəlincə, 1 kilogram quzu ətinin qiyməti 13, mal ətinin qiyməti isə 10 manatdır. Mağaza sahibləri quzu ətindəki qiymət artımının yalnız bayram günlərində müşahidə edildiyini bildirdi. Bayram ərəfəsi 1-2 gündə, 31-32 ərəfədə quzu ətindən tələbə çox olduğuna görə 1-2 gün oldu qiymət. Bu gün yenə həmin vəziyyət, həmin işdə, həmin vəziyyət qalaşıb. Bu adətən bayramda bir olur. Quzu ət çox işlənir evlərdə, ona görə də quzu ətə tələbə çox olur. O haqda hələ quzu ət bu saat qoyun bala verməyibdir, tezdir. Qış bu vaxtında quzu tapılmır. Ona görə 1-2 günü çətinlik oldu. Bahalıqda yenə həmin işləmin vəziyyətdir. Kənd Təsərrüfatı Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdir müavini Vüqar Hüseynov da reala açıqlamasında qiymət artımı ilə bağlı yayılan xəbərlərə münasibətini bildirdi. Vüqar Hüseynov qeyd etdi ki, təmsil etdiyi qurum heç bir kənd təsərrüfatı məhsulunun qiymətinin müəyyənləşməsində iştirak etmir. Ancaq buna baxmayaraq, ölkədə monitorinqlər aparılır. Gəncədə apardığımız monitorinqlər nəticəsində quzu ətinin qiymətinin 10 manat 50 qəpik, 11 manat. Məsələn, Şəkidə 9 manat, 10 manat arası, Bakıda da ənənəvi olaraq, yəni il boyu olduğu kimi 11-12 manat arası olduğu müəyyənləşib. Təbii ki, bəzi ət satanlar, qəssablar bu qiyməti bayramla əlaqədar, tələbatın artması ilə əlaqədar qaldıra bilərlər. Amma bu süni qiymət artımıdır, yəni bunun üçün heç bir əsas yoxdur. Amma faktiki olaraq bu gün ərzində də, dünən də apardığımız araşdırmalar zamanı, monitorinqlər zamanı bizdə gördük ki, əslində qiymətlərdə artım yoxdur. Bu süni artımdır. Bəzi yerlərdə tələbat artıb deyə bayramla əlaqədar artım olub və yenidən təzədən stabilləşibdir. Ümumilikdə isə ölkədə o iddialar ki var, ölkədə qıtlıq var, heyvan ətindən bağlı, qoyun ətindən bağlı, dan ətindən bağlı qıtlıq var. Bunlar əsasızdır, çünki ölkə üzrə heyvan əti ilə özünü təmin etmək çox yüksək səviyyədədir, yəni 70-80% üzərindədir və biz 2019-cu ildə bu göstəricini daha da yüksəltmək, daha da qaldırmaq, üst səviyyə qaldırmaq niyyətindəyik.